Bərdə rayonunda 3 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Heydər Əliyev prospektində qeydə alınıb. Qəza zamanı Vaz 21011 markalı avtomobillə Opel markalı minik maşını toqquşub. Nəticədə Vazın sürücüsü və iki sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Dünya Qurbanqızı Hüseynova, Əliağa Heydəroğlu Kərimov və Yunus Ənvəroğlu Həmidovdur. Yaralılar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Yaralıların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV.